Salam əzizlərim, bugün yenə tabularla bağlı, belə deyək də, mentalitetlə bağlı, hansı ki gözəl bir adı var. O da, belə deyək də, o mentalitet sözü olan pərdəni çəkəndə arxada mentalitet adı ilə bizə sırınan və heç bir dəyərə əsaslanmayan eybəcər qadağaları görürük. Çünki mentalitet, mental dəyərlər odur ki, əgər dəyərdirsə, o ədalətə, vicdana və dürüstlüyə əsaslanmalıdır. Biz isə sadəcə başqa şeylərə əsaslanan, yəni ki, pulun varsa, vəzifəsindəsənsə, gücün varsa, sənin etdiklərin yaxşıdır. Amma eyni şey kəsib edəndə onun üçün bu ayıb sayılır. Və beləliklə, bundan başqa bizim mental dəyərlər deyib bizə sırınan şeylərin əsasında bir də bir virus durur ki, hansı ki bu virus Azərbaycan cəmiyyətini, ümumiyyətlə, belə deyək də, şərqdə çox cəmiyyətləri bir ölü orqanizmaya çevirib ki, başqaları nə deyə. Yəni, biz bir şey eləmək istəyəndə, nəyisə bir hərəkət cəsarətə gəlmək istəyəndə, həmişə başqalarını nəzərdə tuturuq. Halbuki bizə bir pis şey olanda o başqalarını heç vaxtı yanınızda tapa bilməzsiniz. Və beləliklə, başqaları nə deyər sözünə qulaq asıb, biz çox-çox-çox əsrlərdir ki, nəsrlərdir ki, öz həyatımızı məhv edirik və indi də övladlarımız bir şey deyəndə başlayırıq başqaları nə deyər. Halbuki bu sənin həyatındır. Tanrı sənə ağıl veribdir, şuur veribdir, seçim hüququ veribdir. Sən nədən o, belə deyək də, Fatma Nisəni, Məmməd Qulunu, Məmməd Vəlini, nə bilim, digərlərini nəzərə alıb hərəkət eləməlisən ki, sonradakı bir gün yaşanmamış bir həyatla qarşılaşdın, orta yaş və yaşlı vaxta çatanda da elə ki, gənclərə çox belə insanlarda öz həyatlarını yaşaya bilməyib. Başqaları bu həyatı yaşayan görəndə onlarda bir nifrət hissi yaranır və onlar başlayırlar o özlərinin zəhərləri ilə onların həyatını zəhərləməyə. Və mən gənclərə, belə deyək də, arzu edərdim ki, bizdən daha cəsarətli olun. O başqaları nə deyər sözünü, əgər siz öz etdiklərinizi doğru bilirsinizsə, öz etdiklərinizin qəlbinizin səsinə, ağlınıza bu ikili tandem əsasında hərəkət etdiyinizi anlayırsınızsa, qalanlarını boş verin. Çünki zamanla onlar bir gün danışacaqlar, iki gün danışacaqlar. Hətta, məsələn, adi götürək də bir şey eləmək istəyəndə başlayırlar ki, ay, səni bunu bacarmazsan, onu bacarmazsan, belə eləsən, belə olacaqdır və sən onlara fikir versən, həyatını puç etmiş olarsan. Ona görə də, bax, bu virustan bizim cəmiyyətin qurtulmağını istəyərdim. Məsələn, öz həyatımda bir misal gətirim. Mən əvvəllər bir şey eləyəndə, belə deyək də, çox qorxardım. Ay, qonşular nə deyəcək? Ay, nə bilim, məlum kollektiv nə deyəcək? Şəhərdə yaşayanlar nə deyəcək? Rayondakılar eşitsə nə deyəcək? Məsələn, götürək adi bir misal çəkim həyatımdan. Tutaq ki, məktəbdə mənə bir gün valideyn gəldi haqsız yerə, koridorda qışqırmağa başladı və mənim şərəf əlaqətimi alçaltdı. Təsəvvür ki, qalan müəllimlər, yəni hamı deyir ki, əşi, olur, bitər, yola verirlər, gedir və mən bundan sonra mənim şərəf əlaqətimin alçaldığı bir şəraitdə mən sinifə girib dərsimi davam etdirməliydim və uşaqlara şəxsiyyətin nə olduğunu öyrətməliydim. Uşaqlara, belə deyək də, həyatda doğru dürüst olmağı, vicdanlı olmağı öyrətməliydim. Əlbəttə, onların gözündə mən onlar gördüklərinə mi inanmalıdır, yoxsa etdiklərimi? İnsanlar əvvəl düzdür, sözlərə inansalar da sonra insanların əməllərini gördükcə insanı, belə deyək də, fəali əməlinə görə qiymət vermək lazımdır. Və mən məcbur oldum, belə deyək də, məhkəməyə müraciət etməyə yoldaşımdan kömək istədim, keçmiş həyat yoldaşımdan. O da, belə deyək də, bu cəmiyyətin insanıdır və heç vaxtı axına qarşı üzə bilməyən insandır. Və mən məhkəməyə getməli oldum. Təsəvvür edin ki, mənim üstümə nələr, kimlər düşdü, nələr elədilər. Şantaj, hətta vəzifədə olan bir adam ki, sən bir ara dərsi buraxıb, Misirə gedib sən gəzməyə, mən iki qızım götürüb, o dekabrda məhkəməyə vermişdim. Fevral ayında getdim, istirahətə gördüm, yox, yəni o təhsil sistemində, o eybəcər sistemindən biraz uzaq olmaq istədim və öz müalicəm üçün getdim Misirə və məni şantaj eləməyə başladı həmin vəzifədə oturan adam. Dedim ki, get əlindən gələni 5 qaba çək, mən geri durmayacağım. Nə var, nə var, siz təsəvvür edin ki,
bütün məktəb, təhsil şöbəsi, bütün ətraf birləşib ki, sən nəyə görə bir valideyn sənin üzərində, yəni şərəf ləyaqətin alçalmışsa alçalsın da, sən də hamı kimi yaşaya bilməzsən mi? Necə məhkəməyə müraciət etməlisən? Və bunu bütün bunlara baxmayaraq, yəni mən məhkəməyə getdim, sadəcə bilirsiniz nəyə görə sonra məhkəmədə barışdım, yəni qarşı tərəflə. Çünki o belə deyək, o qohum, o kişi nə elədisə də mənim şagirdim gəlib mənim üzümə durmadı və demədi ki, hətta onlar mənim üzərimə şər böhtan atdılar, güya mən uşağı döymüşəm. Əvvəllər ki, güya sadəcə bir sözə görə, güya mən tərbiyəsizdir sözünü demişəm. Bütün sinifi mən olmayan vaxtı tək-tək dindirib, sıxışdırıblar, istəyiblər mənə qarşı onlardan ifadə alsınlar və mənim şagirdlərim məni müdafiə ediblər, mən o şagirdlərimə ömrü boyu. Düz olan içindən hamı yox, orada komplə quranlar da olub, elə o sinifdə olan hansısa şagirdin nənəsi də orada qızışdırıbdır. Amma onların hamısını mən böyük tanrının ilahi ədalətinə tapışırdım. Çünki mənim dəyər verdiyim şagirdlər, hətta o valideyninin uşağı da məni müdafiə elədi ki, müəllimə heç vaxt mənə şəxsi qərəzlik eləməyibdi, olmayıbdı bu söz. Sadəcə onu qızışdıranlar var idi. Sonunda, yəni ki, hamı məhəttəl qaldı. Hətta həyat yoldaşım da ki, sən həmişə uşaqları müdafiə etsən, onlara canını verirsən, valideynlərlə, saatlarla danışırsan. Sonda amma məni müdafiə edən, hətta müəllimlər də deyirdilər ki, Yasəmə, sən uşaqları müdafiə edirsən, amma uşaqlar bir gün çıxıb gedəcəklər, heç sənə yolda salam verməyəcəklər. Amma sən, biz müəllimlər həmişə səninləyik. Mən də deyərdim ki, mənə fərqi yoxdur, şagird ya müəllim, mən ədalət dürüst kimdirsə, haqq kimin tərəfindəsə, onun tərəfindəyəm. Və eyb yox, mənə salam verməsələr də verməsələr, mən öz inandığımı edirəm. Və öz inandığımı etdiyim üçün və əmin olduğum bir şey edəndə itirdiyim insanlara heyslənmirəm. Və özə deyirdim ki, mən məktəbə sizə yaxud da divarlara görə gəlmirəm. Əgər bu divarların içində, bu məktəbə içəri girəndə şagirdlər yoxsa, o gözəl, gəncəcik üzləri görmürəmsə, mən bura gəlməyəm mənası yoxdur. Yəni, mən onlara görə gəlirəm. Ona görə də çoxları üzdə mənə şeylə məsələrdə arxada bütün işlədiyim məktəblərdə dığı-dığı edirdilər. Amma sonunda elə oldu ki, elə o müəllimləri şagirdlər müdafiə eləmirlər, amma məni müdafiə elədilər və mən ona görə o şagirdim də gəldi mənim üzümə durmadı. O iki valideyn, ana ilə dayı üstünə düşsələr də ki, müəllimə gəl deməlisən ki, səni döyübləm gəlmədi. Mən o uşağa görə bağışladım və mən öz şagirdlərimə xoşbəxtlik arzu edirəm. Amma mənim keçmiş həyat yoldaşımdan tutmuş, belə deyək də, Yasəmən müəllimənin məhkəməyə getməsi ayıbdır. Və yaxud Yasəmən müəllim bir gün küsüb Bakıya getsə, Bakıdakı evinə bir balaca münaqişələrdən çəkilmək üçün, o da ayıbdır, o da pisdir. Amma məni şantaj edən vəzifəli şəxsin öz işlədiyi idarədə özünə cavan bir məşuqə saxlaması və bunu eşidəndə onun arvadının öz sürücüsü ilə çıxıb getməsi acığa. Və sonradan yenidən geri qayıdıb, ərinin onu qəbul etməsi və arvadın da ərinin bu hərəkətlərini qəbul etməsi əxlaq sayılır. Amma Yasəmən müəllimənin, belə deyək, Yasəmən müəllimə alt paltarında sabah seçki saxtakarlığı da edib etsə, o yaxşıdır və hətta belə deyək də, başqa şeylər də edə bilər, amma sadəcə olaraq gizlində eləməlidir. Üzdə isə yaltaq, qorxaq və şərəfsiz olmalıdır və beləliklə həyat yoldaşından tutmuş o bizim rayonun bəzi vəzifəliləri görəndə əylən, az qalır ayaqlarını öpməyə gələn insanlarına deyirəm ki, bəli, sizin üçün əxlaq, şərəf, elə Respublikamızda milli mental dəyərlər nədir? Yəni, bu vəzifəli şəxs öz ələ altında, belə deyək, mənim hətta şagirdim olan adamı məşuqə kimi saxlaya bilər, o adamın arvadı sürücü ilə qaçıb gedə bilər, amma o geri qayıda bilər və siz ona hər görəndə baş əyəcəksiniz və gətirib, belə deyək də, toyunuzda, yasınızda başda oturtduracaqsınız. Mənim ərimdən tutmuş, keçmiş həyat yoldaşımdan tutmuş, onları belə şərəfli, əxlaqlı sayacaqlar. Amma Yasəmən müəllimə isə dəlidir, çünki necə yəni, hamı kimi yaşaya bilmir. Və beləliklə, mən
keçmiş ərimə də, o digərlərində deyirəm ki, mən sizdən getdim və mən çox gözəlləşdim. Yaxşı ki, getdim. Çünki insanlar bəzən işlərini, bəzən mal mülklərini, hətta hər şeyimi itirdim. Malı, mülkümü illərlə qazandığım, işimi də, amma ruhumu itirmədim və sevgimi insanlara itirmədim. Çünki onu mənə öz şagirdlərimdən tutmuş, vaxt-vaxt qabağıma çıxan gözəl insanlar itirməyə qoymadılar. Və həyatda da mən cəsarətli insanları sevirəm, gözü qara insanları sevirəm ki, onlar öz, belə deyək, nə olursa olsun, öz şərəflərini qoruya bilsinlər, öz sevgilərini sevirəm deyirsə, sevirəm deməlidir, ailəlidirsə, ailə önəmlidir deməlidir və gedib həyat yoldaşını, bir müəlliməni təhqir eləyən o kişiləri, şantaj eləyən o əxlaqsız vəzifə sahibinin yaxasından tutub divara çıxmalıydı. Bax, onda mən deyərdim ki, Azərbaycanda, Respublikada milli mental dəyərlər var. Çünki mən görmüşəm də, kasıb, hətta ərsiz qadınlar, belə deyək də, bir deyək, evdənəcə gəzəndə onlar gəziyən fahişə adlanır. Amma ərli qadın özə vəzifədədirsə, onun arxasıca xuş-xuş eləsələr də üzdə məlumə deyə baş əyirlər. Və mən soruşanda ki, yaxşı tutaq ki, o insan kasıbdır, özü də, əri də yoxdur, o gəzir, amma bu, belə deyək də, əri də var, hər şey də var, amma gəzir. Deyir ki, bu adam kimlə olsa gəzmir. Və yaxud da bir insanın, bir gəlinin eltiləri, iki elti yığılıb, böhtan ataraq gəlinin ailəsi, evini dağıdırlar, sonra o gəlin, belə deyək, bu bədənin satmaqla məşğul olanda deyirlər ki, onun üstündən bütün bazar keçibdi. Yaxşı, bu qadın pisdir, bu qadın əxlaqsızdır. Bəs onun üstündən keçən bazar əhli kişilər kimdir? Kişilər, deməli, bu qadın imkansızlığından elə eləyir, yiyəsiz, sahibsizliyindən eləyir. Amma siz onu edəndə o günahkar deyil, o ən məsumdur. Onu eləyən eltilər, onun ailəsini dağıdan eltilər də el arasında elə mənim ərimdən tutmuş, keçmiş ərimdən baş əyirlər, onları görəndə hörmətlə salam verirlər. Amma ailəsi dağılmış, sahibsiz, yetim bir gəlinin isə əxlaqsız sayılır. Budur mu sizin bilmək? Mən təkcə bir misal çəkdim. Bu, bütün Respublika üçün belə deyək, xarakteri xüsusiyyətdir. Və siz sonra da deyirsiniz ki, biz dürüstlük gətirək, ədalət, vicdan gətirək deyəndə, saxtakarlığı aradan götürək deyəndə buna qarşı, bax, belə kişiciklər, belə arvatçıqlar dururlar. Və beləliklə, əzizlərim, doğru olduğunuzu edin və doğru olduğunuzu etdiyinizdə itirilən insanlara heç vaxtı heyslənməyin, dəyərli insanları qoruyun və elə insanları qapını örtün ki, sizin qarşınıza dəyərli insanlar çıxsın və siz o, belə deyək də, məxluqlar kimi həyatınızı sürüb getməyəsiniz. Bax, budur bizim milli mental deyən eybəcə adət də deməzdim, ənənə də deməzdim. Qorxaqlıqdan, yetərsizlikdən, acizlikdən meydana gələn eybəcə qaydalar. Deməli, nə istəyirsən elə, amma gizlində elə. Yəni, beləcə at eynəklərini taxırsan və başqa cür görürsən. Tutaq ki, kənarda belə eləyirlər, arxanı çevirəndə. Eşidibsən, filan babanın iki nəvəsi var, qız nəvəsi. Biri türklə gəzibdi, evə soyuducu gətiribdi, sonra onu bunu alıb gətirib türk. Bəs digər nəvəsi, balaca nəvəsini eşidibsənmi? O da bir başqası ilə gəzdi, zəlzələdən, belə deyək, ziyan çəkməyən evini söktürüb, ev tikdirdi babasına. Bunları eşidibsənmi? Eşidibsən. Amma üzdə onları görəndə belə eləyirlər. Aa, necəsiniz? Nə yaxşı? Necə yaxşı qızlarsınız siz? Siz nədən ərə getmirsiniz belə ağıllı qızlarsınız? Və sonunda da onlar, belə deyək də, himenoplastikayla ən ağıllı ev eşikli olanlara, kişilərə ərə gedirlər və olurlar
əxlaqlı, şərəfli, amma əslində isə əxlaqsız, şərəfsiz babanın əxlaqsız, şərəfsiz nəvələri və hamısı da ondan tüp-tükür. Bu, belə misallar bir deyil, iki deyil. Minlər və milyonlarladır. Sizin elə, belə deyək də, hər gün çıxdığınız qapıdan küçədə, rayonda, kənddə, şəhərdə necə desən var. Hələ bunlar bədən əlavə dil əxlaqsızları da var ki, hansı ki burada başqa şey deyirlər, orada başqa şey deyirlər, vəzifəli bir şəxs qoyanda əsirlər. Və beləliklə, hər şeyi gizlində eləmək lazımdır. Üzdə vicdan, ədalət, dürüstlük axtarmaq lazımdır. Axtarsan, sən milli mentaliteti pozmuş olursan axı. Ayıb, ayıb, çox ayıb. Başqaları nə deyər? Səni gət, olsun da gəlib tüpürübdür üzünə kimsə. Nə olacaq ki, o bir üzünü çevir? Beləliklə, əsil dəyərlərin, ədalət, vicdan, belə deyək, dürüstlüyün sonunda hökmran olması ümidi ilə hələlik xoşça qalın. Bütün respublikada olmasa da öz həyatınızda bunların hökmran olmasını tətbiq edə bilərsiniz. Onda qocalmayacaqsınız və enerjinizi də itirməyəcəksiniz daha çox. Vaxtında amma qaçın, vaxtında. Mən biraz gec eləmişəm. Və öpürəm dəyərləri olan dəyərli insanları, cəsarətli insanları. Hələlik. Gecə qara, cücə qara.